Anaerob rejim. Anaerob rejimdə icra olunurdu. Kompleks hərəkət qabiliyyət sayılan hərəkət qabiliyyət hansıdır? Başa düşmədim mənim sualı. Kompleks hərəkət qabiliyyət sayılan hərəkət qabiliyyət hansıdır? Kompleks. Çeviklik. Bəli. Biri hansı idi? Sürət. Aha. Sürətin tərifi nədir? Minimum vaxt ərzində maksimum hərəkət edir. Bəli, minimum vaxt ərzində hərəkətin başa çatdırılması. Bu kimdir? Yazdı, oxuya da bilmədim. Əllər də ayaqda yerində qatışan hərəkət qabiliyyətdir. Osman müəllim, sual verirəm, sonra gedin bundan sonra. Tək hərəkətin. Çıxmayın zəhmət olmasa. Aha, tək hərəkət Osman Kərimov, çıxmayın zəhmət olmasa. Hə. Sonra futbol topuna zərbənin sürəti. Tək hərəkətin reaksiyası. Qəşəng tək hərəkətin reaksiyası yox, müəllim, icra. İcra tezliyi İcra tezliyidir. Nişanlar arasındakı məsafə azaldıqca, artar. nişanlar arasındakı məsafə çoxaldıqca Azalır. azalırdı. Hərəkət istiqamətini dəyişməklə qaçışlar sadədir, mürəkkəb. Dəyişməklə qarşı sadə. Hərəkət istiqamətini dəyişməklə qaçışlar mürəkkəb. Mürəkkəbdir, müəllim, mürəkkəb. Oldu. Bəli. Hərəkət edən obyektə qarşı verilən reaksiya neçə mərhələdən ibarətdir? 4 mərhələ. Hərəkət edən obyektə qarşı verilən reaksiya 4 mərhələdən ibarət idi. Onlar hansı mərhələlər idi? Təyin olma, yəni görmə, eyni zamanda onu qarşılama, yəni sürətini müəyyən etmə, analizlama və onu icra etmə. Bəli. Təşəkkürlər Səbuh müəllim. Çox sağ olun. Siz sağ olun. Sonra Osman müəllim. Osman müəllim buradadır. Yoxsa getdi. Osman müəllim. Hə, çıxdı deyirlər. Aha. Sonra əlin qaldıranlar tələsir yəqin. İntiqam müəllim. Axşamınız xeyir. İntiqam müəllim, hərəkətlər yorulma yaratmayan məsafə edicinin olunsa söhbət hansı hərəkət qabiliyyətdən gedir? Hərəkətlər yorulma yaratmayan məsafə edicinin olunursa söhbət hansı hərəkət qabiliyyətdən gedir? Yorulma yaratmayan. Hə? Sürət. Aha, sürət hansı intensitə yerinə yetirilir? Aha, anaerob rejimdə icra olunurdu. Hərəkət etdirilməsi mümkün olmayan maniyəni dəf etmək nədir? Hərəkət etdirilməsi mümkün olmayan maniyəni dəf etmək sürətin hansı komponentidir? Tək hərəkətin icra tezliyi.